Yəni, məsələ ondadır ki, ona axırıncı görüşdə 28 dekabrda Putinin xüsusi təlimatları olmuşdu. Təxribatla bağlı, əlaqələrlə bağlı, beynəlxalq, o əsasən türk dilli dövlətlərin başçısı kimi ona təlimat var idi ki, çox dərinə gedirsiniz. Hadisələr başlayan kimi Erdoğan Tokayevə zəng edir. Tokayev Putinin göstərişlərini yerinə yetirdiyi üçün telefonu götürmür. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Cumhuriyyət Xalq Partiyasının sədri Bədrəddin Quliyev deyib. Partiya sədri 28 dekabrda son görüşləri zamanı Putinin Tokayevə xüsusi təlimatlar verdiyini bildirib. Qazaxıstanda türk dilli dövlətlərin gələcəkdə türk dövlətləri təşkilatı yaranırdı. Bu təşkilatın yaradıcılarından və müdafiə edənlərdən biri də Nursultan Nazarbayev idi. Çox təəssüflər olsun ki, ideoloji nöqtəyə baxımdan Nursultan Nazarbayev bu proseslərin üstünə getdi, ancaq milli dövlət qura bilmədi. Bizim MDB məkanında dövlət başçılarının ən böyük, türk dilli dövlətlərin ən böyük səhvi ondan ibarətdir ki, vara dövlətə çox sahib çıxıblar, ancaq faktik olaraq dövlət rəhbəri də xalqın onlara olan ümidini, yəni, doğrultmamla nələ qədər olaraq, onlar sanki elə bir öz yaxın əqrəbələri, qohumları, 5-ci kolon nümayəndələrini seçməklə çox səhvlilərə yol veriblər və rəhbəri yeldiyi dövrdə milli nüsusların yaranmasına, milli qadrların irəli çəkilməsinə, dövlətin strateji və həlledici məqamlarında, güc strukturlarında, təhlükəsində bağlı bütün sahələrdə milli qadrların irəli çəkilməsini yubatdılar. Çox təəssüflər olsun ki, bir çox dövlət başçıları heç ana dillərində danışa bilmirlər, rus dilində danışırlar. O cümlədən Tokayevin özünün danışığı, onun davranış forması, Rusiya olan münasibəti, öz millətinə olan münasibəti onun şəxsən davranışında elə görsənirdi. Yəni, başqa dilləri bilmək olar, başqa dillərdə danışmaq olar, öz millətini bu boyda sevməmək, öz millətinə qarşı bu cür aşağılayıcı şəkildə ona necə rəhbər eləmək olar? Yəni, məsələn, ondadır ki, milləti tarixin bilməlisən, milləti sevməlisən, ona xidmət eləməlisən. Bu liderlərdə isə o sevgi, ona o tarixə söykənərək millətinə xidmət yox idi. Özlərinə, klanlarına və nökərçilik eləməklə fəxr eləməklərini aparırdılar. Və bunun da adı nəticəsi idi ki, Rus imperiyasının Ukraynanın sərhəddə olan 100 minlərlə qoşunları Ukrayna istiqamətində son dövrlərdə onların cəbhədə vəziyyəti gərginləşdirməsi və qərblə üz-üzə durması, faktiki olaraq Avropanın Ukraynanın arxasında durması, NATO üzvlərinin ölkələrinin Ukraynanın arxasında durması Rusiya üçün o psixoloji nöqtəyə baxımdan geri çəkilməməkdən ötürü harada zəif bənd var, o zəif türk dövlətləri, yeni yaranan türk dövlətləri təşkilatından Qazaxıstan idi. O Qazaxıstanı ələ keçirməklə faktiki olaraq neçə gün ondan qabaq da Qazaxıstanda əlifbanı latın əlifbasına keçmişdilər. Bütün hər yerlərdə bütün şüarlar rus dilində götürmüşdü, latın əlifbasında yazılırdı. Dövlət dili ilə bağlı oradakı əsas məsələlərdən biri ondan ibarət idi ki, rus dilinin ikinci dil kimi orada ruslar təsir edirdi, onu qoymuşdular kənara. Faktiki olaraq öz Qazaq dillərində münasibətlərini, əlaqələrini qurdular və çağdaş dünya ilə əlaqələrini qurmaq, qonşu Qırğızstandaş kimi demokratik ənələrlə söykənən proseslər qurmaq istəyirdilər. Çox təəssüf ki, həmin proseslərinin qarşısı, xüsusi Rusiya tərəfindən təxribatçı qüvvələr o proseslərə qoşuldular, xüsusi cinayətkar qrupları o proseslərə qoşmaqla, o cür binaları yandırmaqla, o cür təxribatlara qoşmaqla, sanki beynəlxalq ailəmin özünü həmin gündə elə bir vəziyyət çaşdırdılar ki, görə ki, burada nəsə bir, başqa bir hadisələr baş verir. Çox təəssüflər olsun ki, hadisələr başlayan vaxtı Erdoğanın özü Tokayevə telefon açıb, Tokayev o telefonu götürür. Və prosesi vaxt uzatmaqla, ancaq Putinin göstərişlərini yerinə yetirməklə məşğul olub. Və bunun da adı... Nəyə əsas gətirib götürür telefonu? Yəni, məsələ ondadır ki, ona axırıncı görüşdə 28 dekabrda Putinin xüsusi təlimatları olmuşdu, təxribatla bağlı, əlaqələrlə bağlı, beynəlxalq, o əsasən türk dilli dövlətlərin başçısı kimi ona təlimat var idi, siz çox dərinə gedirsiniz, sizə münasibətlər olacaq, yaxınlıq olacaq, bunun qarşısını almaq lazımdır. Yəni, Orta Asiya dövlətlərindən demək olar ki, Amerika ilə müqavilələr bağlamışlar, iri əlaqələr, münasibətlər qururdular.
o münasibətlər Rusiyanı qıcıqlandırırdı. Orta Asiya ölkələri iqtisadi nöqtəyi baxımdan Çin ilə çox ciddi əlaqələr qurmuşdular və dünyanın 98 ölkəsi ilə vizasız gediş-gəliş əlaqələri, münasibətlərin, investisiyaların qurulması ilə bağlı və adam başına düşən o gəlirə görə 9000-ə yaxın adam başına dollarla adam başına düşən gəlir var. Bu da onun deməkdir ki, çox böyük iqtisadi inkişafda nəticə verildi və Qazaxıstanın özündə iqtisadi inkişafı normal demokratik tədrisatlara keçid dövrü başlayıdı və bu Rusiya üçün bu cür iqtisadi inkişafın qarşısını almaq böyük bir təhdid idi. Yeni bir şuur formalaşırdı, yeni bir nəsil türkçülük ovqatında formalaşırdılar. Yeni bir nəsil çağdaş dünya ilə kim olduğunu bilmək ilə, öz türkçülüyü ilə fəxr edirdilər. O proseslərin qarşısını almaqdan ötürü əsasən Rusiya addım atdı və gələcəkdə türkçülük dövlətlərin ümumiyyətlə iqtisadi nöqtəyi baxımından yeni o ipək yollarının Rusiyadan yan keçən o koridorların, o ipək yollarının xüsusi kommunikasiya xəttlərinin demək olar ki, yeni bir dünya sistemində yeni bir bazarlar formalaşırdı. Bunu biz bu bazarlarda, biz müharibə dövründə də biz bunun şahidi olmuşduq. Çin idi, Pakistan idi, Orta Asiya ölkələri idi, indi Azərbaycan idi. Bizim bu koridorların açılması, Zəngəzur koridorunun açılması Türkiyəsi idi, İsrail idi, London idi. London, Pekin yeni ticaret yollarının açılması, yeni dünya düzəmində Rusiyanın nəzarətindən kənara keçən yeni koridorların açılması, yeni investisiyalar üçün, yeni bazarlar üçün, yeni dünyada iqtisadi əlaqələrin təmərküzləşməsi üçün yeni bir proseslər başlayırdı. Yəni bunun qarşısını kəsdilər.